Yeni vlogdan hər kəsə salam. Əgər Instagramdan məni izləyirsinizsə, bilirsiniz ki, 10 dekabrda həm SMM, həm də mobilqrafiya təlimimiz olacaq və bununla bağlı biz tanıtım videosu hazırlayacağıq. Onun çəkilişinə gedəcəyik və kamera arxasını da istəyirəm sizlərlə bölüşüm. Bu təlim həm sosial media menecerliyi, həm də mobilqraf olmanız üçün böyük bir fürsətdir. Çünki ikisi bir yerdə olacaq və qiyməti də çox münasibdir. Həm əyani qoşula biləcəksiniz, həm də onlayn formada qoşula biləcəksiniz. Əgər istəyirsinizsə qoşulmaq, mən Instagram hesabımı burada bir yerə qeyd edəcəm. Oradan keçid edib siz də yazıla bilərsiniz. Ancaq hal-hazırda əməkdaşlıq etdiyim mərkəzin filialındayam. Burada bir çəkilişim var. Nəzrin də digər filialdadır. İndi o da çəkilişi bitirib görüşəcəyik və gedəcəyik çəkiliş etdiyimiz yerə. Oralarda sizə çəkəcəm. Çox qəşəng bir yerə gedirik. İnşallah istədiyimiz kimi alınar. İşte burada çəkilişimiz bitdi və biz gedirik öz çəkilişlərimizi eləməyə. Çox ümidliyəm. İnşallah tez bir zamanda rahat çəkiliş eləyə bilərik. Yəni həqiqətən tez olmasına ehtiyacım var. Çünki çox acam və mədəm dəhşətli dərəcədə ağrıyır. Bir də gündə niyə ağrı gəlir? Nəzrin də ayağı ağrıyır. Gəlib çatmışıq. Nəzrin də özü yanındadır. Amma şokdayıq çünki dəhşət adam var. Çünki Metka sezonu açılıb və hər kəs Metka çəkir. Biabırçılıq. Yəni harda çəkəcəyik, necə çəkəcəyik heç bir fikrim yoxdur. Necə gedib bilet alaq? Aha, çox. Gedib biletimizi alaq. Ümid edirəm ki, çəkə bilərik. Növbəyə gözləyəcəyik. Çox sağ olun. Getdik. 2 manata aldıq biletimizi. Bu da Nəzrin xanım. Səncə yer tapacağıq? Yer taparıq. Səssizlik tapamayacağıq. Yer də tapmayacağıq. Bu şəkildə aparatlar var. Keçmək lazımdır. Oturursunuz və keçirsiniz. Bu qədər. Biz artıq içəridəyik. Amma dəhşət, yəni bu qədər insan olduğunu bilsəydik, bura gəlməzdik. Ciddən başqa bir yerə gedərdik. Bu cür nə gözəl bir yerin vəziyyətinə baxanda, yəni bu cür olmamalıdır. Bunu bilmirəm kim atıb bura, nə məqsədlə atıb. Bəli, artıq payızı hiss edirik. İndi görəcəksiniz hara qədər. Bura qədər. Payız bura qədər. Bundan sonraki yine yazdı. Bura gəlim də. Oturmaq sizdən başqa heç kim görməyəcək. Yəni. Şamız elli. Buradan başlayaq ki, teyli gedək. Birinci mənə verirsən. 10 dekabr. Siz bizdən məhrum qaldınız. Şeylə də mikrofonu da ver. Səs-küydə səsim eşidilməyəcək. Mikrofonu amma aşağılarından bir yerlərə tax, içərdən görünməsin. Paraması kaçıq. Yox, mənə beynimdə kö deyil. Yani gözlə, bir saxla bunu. Tərəfindən yiyeyim. Kərək bir olsun. Yavaş olun, mənə bağlı. Demək, 10 dekabr 10 dekabr tam getmir 10 dekabr SMM və mobilqrafiya təlimimdə səni gözləyirəm. Bu təlimdə sən nə qazanacaqsan? Səhifənin başdan qurulması, reklamlara nəzarət və reklamın professional şəkildə qurulması, reklamın və büdcənin analizi, rəqib analizi, bunlar hamısı bir yerdə. Üstəlik mobilqrafiya təlimində tamamilə məhsulunu necə
təqdim etməlisən, necə çəkməlisən, hansı üsullardan, hansı editdən istifadə etməlisən, hamısını bu təlimdə öyrənə biləcəksən. Bununla bağlı bütün hər bir şeyi öyrənə biləcəksiniz. Üstəlik, mobilqrafiya dərslərində məhsul və ya xidmətinizi necə təqdim etməli olduğunuzu öyrənəcəksiniz. Satış qabiliyyətinizi artıracaq və Mənin qurulması, ən incə detallarına qədər, meta reklamları. Bir dənə video çəkib bitirə bildik. Qaldı digəri. İkimizin olduğu bir video. Onu burada çəkək, yoxsa gedək başqa bir yer tapaq. Başqa yer. Məncə də. Hal-hazırda ikimiz bir video çəkiləcəyik. Ona hazırlaşırıq. O da yenə qısa bir video olacaq. Ümid edirəm ki, həqiqətən işə yarayacaq bir videolar. Zaten reklama qoyacağıq. Oh my god. Əmim qızına o qədər oxşayırsan ki, yəni dəhşət. Nə məndə? Əmim qızına oxşayırsan, yəni görünüş olaraq. Yaxşı bir şeydir, pis bir şeydir. Sevdiyiniz qohumdur. Hər şey olur. Sağ ol. Gəl keç bir tərəf. Hey, SMM Və mobilografiya. təlim aktarırsan. 10 dekabr səni SMM. Video çəkib bitirmişik, indi şəkil çəkdiririk biraz. Ondan sonra yəqin ki, gedirik evə. Çox qəşəng. Gəldik. Bura labirintdir. Bunun içinə girəcəyik indi. Necə çıxacağıq bilmirəm. Nəzrin xanıma güvənərək gedirəm. Amma burada mən düzgün yeriyə də bilmirəm. Baxın, içərisi labirintdir. Oradan yol yoxdur. Aha. Ay, çox məntiqlisən. Biz bilmirdik, görmədik onu. Buradan da yol yoxdur, ona görə geri qayıdırıq. Bəli, bugün buradayıq. Girdik bir labirintin içərisinə. Sağda yol yoxdur. Nəzrin xanım bizə bələdçilik edir bu yolda. Amma ki, sadəcə yol olmayanda deyir ki, buradan yol yoxdur, buradan gedək. Bedava bələdçilik olduq bu qədər. Yəni, özümüz də bilmirik hara gedirik. Aha. Yenə yolunu çevirdi. Mən çox da güvənmirəm, amma gedirəm, başqa çarəm yoxdur. Gedək görək hara çıxırıq. Bu yolun sonu hara gedir. Dedim də bura girməyəm. Evet, eyni yeri gəldik. Yox, eyni yer deyil. Olsa göy ayrılır. Amma hardan çıxacağıq, onu bilmirəm. Hə? Aha, insan gördüm, gəl. Dostlar, oranı tapmaq istəyirsiniz. Oranı necə gedə bilərik? Bayaqdan fırlandı. Cavabını seviyorsunuz. Vallahi heç biz çıxa bilmirik buradan. Bir tərəfdə, o tərəfdə olmadı. Burada yol yoxdur onda, ha? İtmək üçün bəhanə lazım idi də sənə. Bəli, hamı yol axtarır. Niyə bunu ediblər? Hansı məntiqlə? Yəni bu dəqiqə vəziyyət yaxşı deyil. Məncə biz mərkəzə gedirik. Biz yaxınlaşdıq oca bura, mərkəzə gedirik. Baxın bu cür labirintdir içərisi. Çıxışı tapmağa çalışırıq və çıxdıq bunun üstünə ki, çıxışı tapaq. Qalacağıq deyəsən burada. Dairəvi formada labirintdir və çıxmağa çalışırıq buradan bu dəqiqə. Və buradan bu tərəfə gedəcəyik. Oradan dönəcəyik. Nəhayət özüm tapdım. Mən tapdım, mən. Mən. Size dedim, sonra siz mənə dediniz. Mən Xeyr, dedim, mən dedim. Arkasıyla düşəcəyik və yolu tapacaqsınız. Mənə inanmanız sözünüz Xeyr, xeyr. Buradan da Gayet bələdçiliyimi. buradan çıxışa İkimiz də səhv deyilmişik ki, basırmışıq. Allah'tan gülərəm. Nə gülər? Yox, yəni məntiqlərimə əsasən azmamalıyıq.
Oradan üzü çıxışı. Qalıcılığına bax da, sən bunu sanırsan. Yox, şey, Mən çıxardım. A çıxdı. Görürsünüz, yəni bu belə sübutudur ki, çıxdıq deməyindən bəllidir ki, dişim çıxartdı da, yəni. Ya alsa. İndi buradan sonrası sənin. Xoş sözlərini kamera bağlanından söyləyim. Biz artıq çəkişimizi elədik, bitirdik. Şəkillər də çəkdirdik. Uje vəsə. Artıq edit və reklam zamanıdır. Videoda dediyimiz kimi dekabrın 10-unda sizləri təlimimizdə gözləyirik. Mütləq şəkildə Belə şəkillər çəkilmək üçün. eynən həm şəkil çəkmək üçün, həm videolarınızı editləmək istəyirsinizsə, mütləq şəkildə bu təlimə qoşulmalısınız. Mən indi gedirəm, sənsə burada qal, çünki növbəti videoda görüşəcəyik. Hələlik.